Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Satışa bir gözəl villamız çıxıb. Buyurun, baxın, hörmətli izləyicilər. Ev çox gözəl, möhtəşəm bir villadır. Hörmətli izləyicilər, baxın, bəyənin. Abunə olun, zınqrov işarəsini basın, hər satışa çıxan evlərdən xəbərdar olun. Videolar bölməsinə girin. Hər qiyməti evlərimiz var, hörmətli izləyicilər. Hörmətli izləyicilər, bu evin görkəm hissəsidir, 3 mərtəbədir, 8 otaqdan ibarətdir. Buyurun, baxın, ev çox gözəl, mükəmməl dikişə malikdir, monolitdən mərtəbələr bölünüb. Buyurun, baxın, diqqətlə baxın. Evin böyrü başı hamıza açıqdır, havalanma var. Yəni, qıraqları hamıza açıqdır. Bura pləkan hissəsidir. Bura həyət yəni sahəsidir, haradasa bir sot həyəti olar. Həyətində sanitar qovşağı var. Daxil oluruq evin içinə. Bura evin koridor hissəsidir, birinci mərtəbəsidir. Bura plaşatkasıdır. Buyurun, baxın. Çox gözəl dizayn ilə möhtəşəm bir villadır. Burada sağ tərəfdə bir geniş mətbəxi var. Haradasa 3.80-i 6 metriyə bir mətbəxidir. Yer istifoldur, kabel metalla düşünülüb, metalla döşənib. Buradan sol tərəfdə hamam və sanitar qovşağıdır. Gözəl təmir olunub, buyurun baxın. Eurostil formasında təmir olunub. Buradan girilik. İçəri bir geniş bir zaldır. Çox gözəl dizayn ilə təmir olunub, buyurun baxın. Görürsünüz? Qəşəng təmir olunub. İstifoldur. Daxil olur, çıxırıq ikinci mərtəbəyə. Ev 800 otaqdan ibarətdir, qeyd etdiyimiz kimi. Burada da yenə bir geniş oturacaq yeri var ikinci mərtəbədə. Çox gözəl, qeyri-adi proyektdir. Buyurun, baxın. Gözəl. Məsləhətli evdir. Burada sol tərəfdə yenə bir otaqdır. Baxın, desk otaqdır. Çox gözəl, möhtəşəm bir təmir olunub. Qapıları bağlı qapılardır. Burada bir yenə geniş bir zaldır. Buyurun, baxın. Burada haradasa 4 metrənin 6 metri 6.50-yə bir zalıdır. Yuxarıda bir zalı var. Bir yekə otağı da, burada yataq otağıdır, balkona da çıxışı var. Burada bir yataq otağıdır, buyurun baxın. Yəni, hər tərəfdə konkret çəkmişik. Buradan balkona çıxışıdır. Buyurun baxın. Burada da yenə ikinci mərtəbədə yenə hamam və sanitar qovşağıdır. Burada gözlə təmir olunub. Dizaynla, buyurun, baxın. Çıxırıq bir üçüncü mərtəbəyə. Üç otaq buradadır, hazır. Qalxırıq mansard hissə tərəfə yuxarı. Burada da yenə, yuxarıda da yenə bir üçüncü aksesuarla hamamı var. Sanitar qovşağı var, buyurun, baxın. Burada da yenə geniş oturmaq üçün bir yekə bir zaldır üçüncü mərtəbədə. Görün, qəşək gözəl dizayn ilə yığılıb, buyurun, baxın. Bir otaqlar da yenə buradadır. Səkiz otaqdan ibarətdir. Burada artıq desk otaq kimi sayılır. Bir yenə də otaq buradadır. Buyurun, baxın. Burada haradasa 4 metrənin 6.50-yə bir otaqdır.
Burada da yine balkona bir arıza çıkışı var. Baxın, ev çok hündür. Gözel havalanmaya yaxşıdır, sərindir. Gözel yerde yerleşir, Ləzərin mərkəzində yerleşir. Hörmətli izləyicilər, kim bu evi alsa, məsləhətlidir, xeyirlisindən olsun.